Dünya tarixində indiyə qədər ən sürətli obyekt kanalizasiya qapağı olmuşdur. 1957-ci ildə alim Robert Brownlee Nevada poligonunda yeraltı nüvə partlayışlarının necə baş verdiyini öyrənməklə məşğul idi. Bu məqsədlə o dərin şauguli şaxtada kiçik bir nüvə bombası patladacaqdı. Bundan sonra o təzyiqi, temperaturu və qazın yuxarıya doğru necə çıxdığını ölçəcəkdi. Partlayışı dayandırmaq üçün şaxtanın yuxarı hissəsinə ağır kanalizasiya qapağı qaynar edilmişdi. Hər şey hazır olandan sonra partlayış həyata keçirildi. Onun gücü gözləniləndən daha çox oldu və yaranan təzyiq qapağı yuxarı tulladı. Bu partlayış hər millisaniyədə bir kadr çəkən kamerayla qeydə alınırdı. Qapaq o qədər sürətlə yuxarı atılmışdır ki, sadəcə kadrların birində onun bir hissəsi lentə düşmüşdü. Təcrübəni aparanlar hesaplamışdılar ki, onun sürəti saniyədə 60 km yaxud saatda 200 min kilometrdən çox olmuşdu. Bu sürət ona yer kürəsinin cazibə sahəsindən çıxmaq imkanı verirdi. Sonraki axtarışlar heç bir nəticə vermədi, qapaq tapılmadı. Bəzilərinin fikrincə bu sürətin təsirindən o atmosferdə buxarlanmışdı. Amma Robert Brownlee özü belə hesab edirdi ki, qapaq yer kürəsinin cazibə qüvvəsini dəf etmiş və kosmosa uçmuşdu. Dostlar, növbət dəfə ulduzlara baxanda bu hadisəni xatırlayın. Bəlkə haradasa kanalizasiya qapağı saatda 200 min kilometr sürətlə planetimizdən uzaqlaşmaqdadır.